Taç senin elinden ay qara torpaq. Bilirsən mi səndə nə canlar yatır? Züleyha baxışlı Yusuf Cəmallı, Muraza çatmayan cavanlar yatır. Bilməm şikayətim mən edim hara. Baxmırsan cavana nə ixtiyara. Özü öz dərdinə tapmayan çara. Təbibi zamanda loğmanlar yatır. Xındı Məmməd həqiqətin vurğunu. Dətli sinəm dərdin qəmin yorğunu. Rüstəm qəhrəmanı qoç yoruğunu. Bəsləyən atalar, analar yatır. Daç sənin əlindən ay qara torpaq. Bilirsən mi səndə nə canlar yatır? Bilseydim evimdən son gedişimi, düşənib yolların olardım bana. Öpüb gözlərini yola salardım, düşüb ayağını yalardım bana. Bircə söz alardım şirin dilindən, xəbərdar olardım bir diləyindən. Yad qollar üstündə can verəndə sən, könlündən keçəni bilərdim bala. Ölüm çulğayanda körpə canım, fələyin kəsəndə son gümanım. Torpaqlar üstündə axan qanını sürünüb dilimlə silərdim bala.